In 2018, I was invited to a conference here for the centenary of the March events, you know, and I did. Mart hadisələrinə əlaqədar 2018-ci ildə bura dəvət olundum tədbirdə iştirak üçün. So I spent a week in Baku and Kuba and Bakı və Qubada vaxtımız oldu, görüşlərimiz oldu. This changed my life because I did not know Azerbaijan's case very well, you know, its story. Bu səfərim mənim həyatımda böyük bir dönüş rolu oynadı. O vaxta qədər mən Azərbaycan haqqında çox da məlumatım yox idi. I'd always looked at you know, the war, the First World War, and this period from Turkish side, but I didn't have the information. O vaxta qədər mənim yalnız Azərbaycan haqqında Birinci Dünya Savaşı və Osmanlı İmperiyası haqqında yalnız məlumatım vardı gələnə qədər Azərbaycanda. What I saw, I thought, you know, the West does not know this at all. This is terrible. Bilirsiniz, yəni bu çox faciəli bir şeydir ki, Qərb bu barədə Azərbaycan tarixi haqqında çox da məlumatlı deyil. So I started writing on a website and I started writing a book. I'll show you a picture. Mən saytlarda daha sonra da kitab yazmağa başladım bu haqda. Really to describe the geopolitics of the historical geopolitics of the early 20th century, and also I 20-ci əsrlərin əvvəlindəki geosiyasət haqqında başladım mən yazılar yazmağa sonra. Also I started obviously writing about current politics. Və hazırki siyasət haqqında daha sonra araşdırma aparıb yazmağa başladım. Yes, so I started writing articles and trying to get Azerbaijan's case in particularly in the English language because sonradan mən məqalələrlə çıxış elədim Azərbaycan tarixi haqqında və bunu ingilis yəni cəmiyyəsinə çatdırmağa başladım. So this was published last year just before the war. But then bu nəşrim müharibədən əvvəl idi, yəni ikinci Qarabağ müharibəsi. Then Istanbul, because I'd written bulletins during the war, every week I'd written the events and what was happening to try it on website. So mən hər həftə bülletinlər dərc edirəm, bilirsiniz, yəni an Istanbul publisher, an Azerbaijani, Talay Bagiev, he asked me to write a book on Talay Bağırov. Yeah, Bagirov, yeah. He asked me to write a book on the 44-day war. Mənə Talay Bağırov adlı şəxs, yəni 44 günlük müharibə haqqında yazmağı sonradan təklif etdi. Yeah. This book is finished. Maybe 1 week, 2 weeks will be published. Bu artıq kitabı tamamlamışam, ola bilsin 1-2 həftə ərzində artıq çap olunacaq. It's called 44 Days, Karabakh from Occupation to Liberation. Mənim bu kitabın adı 44 gün ərzində Qarabağ işğaldan azadlığa doğru. 250 pages. 250 səhifədən ibarətdir kitab. Yeah. Politics, you know, background, even burada siyasət və bu arxa planda olan bəzi məsələlər işıqlandırılır. Yeah, and some history. Also, I write. TRT World asked me to write the first chapter of their Karabakh War book. Həmçinin mənə TRT kanalı, Türkiyə TRT kanalı da təklif elədi ki, Qarabağ müharibəsi haqqında bir yazı yazın. Yeah. So this I think will come out in 1 week, 2 weeks for. Bu da 1-2 həftə ərzində dərc olunacaq. Yeah. So I suppose that's my story.